Uşağı götür. Ben danışarım. Tanışımdı. Kamil'in anasıdır. Ne danışırsan? Şimdi biz ne yiyeceğiz? Sen rahat olma. Ben danışarım. Uşağı götür. Sağım Reyla Hanım. Necesiz? Buraya niye gelmişsiniz? Nece yani? Niye gelmişsiniz? Nevemin yanına gelmişim. Hara gönderdin bu uşağımı? Getir bura. Reyla Hanım biraz yavaş. Ne olur. Siz gidin başka vaxt danışarıq. Olar. Ben bura onsuz da seninle danışmağa gelmemişim. Hanı bu evin sahipleri? Sakin. Çağır bura. İndi sessiz. Onlarla danışmak istiyorum. Sessize gelecekler sakin. Ne oldu orada? Çağır deyirəm sənə. Ne bazarası? Git çağır evgesini. Bu kadın kimdi böyle? Ha? Ne ses küs almışsın burada? Sizsiz bu evin sahibi. Ha, benim. Balaca kızın atası. Ha? Karışmadım. Bundan sana. Bu kadın kimdi böyle? Sizinle danışmaya gelmişim ben de. Namik, sənə demişdim axı, pul tapıb verəcəm sənə. Mən hiç fərqi yok diye, pulu kim verir, necə verir, harada verir. Əsas odur ki, mənim pulum verilsin. Pul da ki, de, ərin söz verir, verəcək və salam. Hə, normal danış, xanımla danışırsan. Sakit ol. Tural, anam gildə gəlbə, həyətdədir. Boş yerinə əziyyət çəkməsinlər. Mən hiç yerə gedən deyiləm. Sən bundan rahat olma. Ben senden bunu istemeye gelmemişim. Ana. Hükmen gelip tapar beni. Yer yüzünde bir it varsa gelip tapıp kapar beni. Emin nefere bir dert olsa hükmen gelip tapar beni. Yer yüzünde bir it varsa gelip tapıp kapar beni. Arzım içimde garibdi, sinemde göm göyerdi. Yokuma ilan giribdi, yegin çalar omar beni. Çok bir hadiseler yaşamsın Yorhan. Gelin bəlbəxtçiliyə bak, iki uşağın olsun, hiçbirinden de haberin olmaz. Bak işte, başımı itirmişim, ben ne danışdığımı bilmirəm. Ayıb yoxdur, başa düşürəm, olur. Yəqin ki, səmanı tezliklə taparsan. Yəqin ki. Zəhmət olmasa, mən biraz ilıq su verdə. Alergiyam var, içməsəm keçməyəcək. Baş, buram. Səma, mən bura səndən nigaran olduğum üçün gəlmişəm. Eşidəndə ki, bu sənin indiklib laf ürəyim partladı. Nə olur, mənə başa düş. Çox sağ ol, çox sağ ol. Amma onu bilirsən ki, mən öz keyfimdən deyiləm burada.
Niye göre burada olduğumu bilirsin. Özür istedim. Romantikanızı böldüğüme göre. Belki sonra danışasız. Mənim pulumu verin, mən çıxım yedim. Ne pulu Namik? Danışmamışdıq. Yadından çıxdı. Başa çıxmadım. Bir nəsən mənə aldatmaq istəyirsən ha? Bu sənə elə dasant olmayacaq ha? Namik, kim sənə dedi ki, mən səni aldatmışam? Və aldatmaq istəyirəm. Bəs fikrin nədir? Niyə pulu vermirsən? Ne yazıp bunun adını? Artan. Siz kimsiz ki benden danışırsınız? Ben sizi tanımırım axı. Mən də sizi birinci dəfədir görürəm. İndi tanış olarıq. Mən... Xanım masaj eləyəndə uşağa görə mən çağırmışdım. Amma vaxtında gəlmədi deyə mən başqa adam tapdım. Onun davasını eləyir. Elə bunun üçün gəlmişsiniz? Mənə deyirəm, niyə hakim salır? Nazlı, sən nə... Narahat olmayın, Vasif mənim. Mən indi xanımla danışıb yola salaram. Narahat olmayın. Necəsən ata? Nə yaxşı gəlmişsən. Fikirləşirdin ki, mən gəlməyəcəm? Mən sənin gələcəyini yalnız ümid eləyə bilərdim. Çünki mənim bundan başqa seçimim. Variantım yoktu. Atam. Gel bu arada danışmaya. Özünü necə hissedirsin? Hiç ne hissedemirim. Benim en yakın adamlarım beni çok pis zarbe vurdular. Bundan sonra özümü necə hiss eləyə bilərəm? Yaxın, nə olub ki? Yorulmuşam. Eləməliyim bir səhvə görə. Əzab çəkməkdən yorulmuşam. Əvvəl Orxan məndən istifadə elədi. İndi daha ilə. Mən əllərində uşaq kimi oynatdılar. Mən artıq mübarizə aparmıram. Heç kəs məni istəmir. Heç kəs məni qəbul eləmir. Mən artıq həyatımda onları görmək istəmirəm. İstəmirəm. Ata. Bırax qolumu. Sakit. İmkan ver. İmkan ver, gedim sözümü deyim. İndiyə kimi neynədin? Başa düşdüm. Sənin tərəfində oldum. Amma eyni vaxtda sən həm oğlumu aldın, həm də nəvəmi. Kamilin mənə elədiklərinin əvəzində mən onu hələ az eləmişəm. Amma sizə heç vaxt pislik eləmərəm. Eləmərəm. Bir nənədən nəvəsini alıb, üzünü göstərməmək yaxşılıqdırsa,
Mən belə yaxşılıq tanımıram. Nazlı tanımıram. Rəhlə xana, elə bilirsiniz öz balasına dayə kimi baxmaq mənə rahatdır. Oğrun oğrun, qorxa qorxa onu əzizləmək, qucağını almaq, bağrına sıxmaq mənə rahatdır. Hamıdan çox mən özümə haqsızlıq eləmişəm. Amma qızımın gələcəyini düşündüm. Ona görə dözürəm. Ona görə susuram. Nazlı, mən də bütün bu haqsızlıqlara son qoymaq üçün gəlmişəm. Başa düşün, o qadın xəstədir. Çıxın gedin, xahiş edirəm. Nuranə xanım xəstədir. Əgər bilsə ki, uşağı ölüb, rəy dayanar. Kiminsə ölümünə səbəb olmaq istəmişsinizsə, çıxın gedin. Sizə söz verirəm. İstədiyiniz vaxt mən qızımı yanınıza gətirəcəm. Sənin bütün elədiklərindən sonra təkcə o qadına görə susaram. Amma nəvəmi istədiyim vaxt görəcəyəm. Yoxsa hər şey başqa cür olacaq. Deyəsən, bir şey yadından çıxıb axı, Namik. Nə? Mən sənə deyim də, nə? Səmanı xəstə alında streslə saxlamısan, əsəblərində oynamısan. Eləbsən, bunları bilmirəm, Namik. Üzr istə, Səmanı. Üzr istə, 20 min də olsa verəcəm. Turan, lazım deyil. Yaxşı da, Səman. Mən ona söz vermişim, özünün pulunu verəcəm. Sən qarışma. Səman xanım. Sizə mənəvi, maddi əziyyət verdiyimə görə sizdən dönə-dönə üzr istəyirəm. Normal danış. Normal danış, Namik. Səma xan, mənə bağışlayın. Sizə əziyyət verdiyimə görə. Bacarırsa mənə bağışlayın. Hə, indi pul verirsən. Ayla, sən böyük səhv eləmsən. Bir düşüncəsiz hərəkətinlə bir adamın ölümünə səbəb olacaqdın. Mən bilmirdim bu ona bu qədər pis təsir eləyəcək. Bilsəm, heç elə bir hərəkət eləyərdim. Onsuz da çox peşmanam. Öz-özün gəltimədin ki, işləmə onun yanında. Ayla, sən bilirsən ki, mən bu adamı bağışlaya bilmirəm. Sizin onun yanında işləmənizi istəmirəm. Amma sənin də belə tərbiyyəsiz hərəkət eləməyini, belə intiqam almağını istəmirəm. Sənə deyirəm axı. Qulaq as. Heç olmasa dayını nəzərə alaydın. Axı sən bilirsən ki, bu onun üçün ən vacib məsələdir. Namus, vicdan ön plandadır onun üçün. Nəyə deyirsən sən? Sən yaxşı bilirsən mən nəyə deyirəm. Orxan sənə gedəndə deməmişdi ki, anardan ayrı düş. Hə? Sən bunun əvvəzinə gedib kanalda işə düzəlirsən, onun yanında. Dayımın nə deməyi mənim heç vecimə də deyil. Yəni, bu qədər çətindir ki, misin sevgisini başa düşmək? Bura bax, adam qəhət idi bəyəm. Sən yaxşı bilirsən mən nəyi deyirəm. Sən gərək elə dayının ən yaxın dostunu sevəydin. Bu nə hərəkətdir, bu nə tərbiyyəsizlikdir. Sən hələ bil mənə cavab da verirsən. Sən nə danışırsan, sevmək sifarişləndir, yoxsa bazarda satırlar, hansısa sən seçib alasan. Ayla, qızım, nənənlə normal tonda danış. Necə olsa o səndən böyüdür, bir qədər nəzakətli ol. Sən kimsən mən ağlı öyrədirsən, ə? Mən ağlı öyrətmək lazım deyil. Özün nə hesab eləyirsən sən? Yoxsa bu evin ağasısın, mənim xəbərim yoxdur. Ayla, yerini bil. Yaxşı adam, mən gedim. Oğlum.
Yok. Ata. Sen bize çok lazımsın. Yanımızda olmasan da hemşem senin dayağını hissedemişik. Sağ ol oğlum. Sağ ol. Hiç vakit özü tek hissedemem. Ben hemşe yanındayım. Ama bizi yaman korkuttun ha. Seni çok istiyorum ata. Ama anamı da tek koyabilmem. Onun yanında olmalıyım. Ben de sözüm buna razı olmalıyım. Düzeliysen. Git bana git. Git işinleme şunu. Özüne yaşlı mı? Şeyden sonra ne ben oldu diye yüreğin açılsın. Onu da sana göstermeyeler. İnanmıyorum. Nazlı uşağı istediği vakit getirebilir. Ben ne miyim? Neceliyim ah? Sen bilmirəm neyim. Elə bil ürəyimdən daş sallanıb. Əlimi salıb içərdən onu çıxarmaq istəyirəm. O daşı çıxarmaq istəyirəm amma bacarmıram. Nəfəs almaq istəyirəm, nəfəs ala bilmirəm. Boğuluram. Nazırın orada olmağından da dözə bilmirəm. Bunun bir yolu var. Ondan başqa heç nə eləyə bilməzsən. Nə yolu? Bax Kamil türmədədir. Nazlıya heç bir zərər toxuna bilməz. Nazlının indi öz uşağı ilə yad adamın evində yaşamağının mənası yoxdur. Ged qıza sahib çıx. Evlən onunla. Ondan sonra xoşbəxt olacaqsın. Düzdürsən. Mən başqa çıxış olmaqdır. Nazlının evlənməliyəm. Onun orada qalmağına dözə bilmərəm. Əsmər xanım, çox əsəbləşməyin. Cavandır, anlamır, qanmır. Biraz sakit olun. Yaxşı ki, paltarlarımı elə yerləşdirməmişdim. Ayla, böyüklə danışanda danışığıma fikir ver. İkincisi də götür şeyləri, keç otağıma. Keçməyəcəm, bezdim sizin əlinizdən. Başa düşürsünüz, bezdim. Sizin yalancı sifətinizdən, ancaq özünüzə sərf eləyəndə işləyən qaydalarınızdan. Mən bu evdə artıqam, qalmıram. Ayla! Orxan, onlar bağışda, xahiş edirəm, qurban olun bağışda. Bilirəm, sən başa düşdün. Ayla, sakitləşdə deyirəm. Başa düşdüm də, narahat olma. Yox, kim olsa səhv başa düşə bilər də, deyə bilər göz telefonu gözünün qabağında olur, başqasının telefonuna niyə baxırsan ki? Mən düz başa düşdüm, narahat olma. Burada nə var ya axı? Məni özgürün incə çaşırırsa, bilmədim mən neyinə deyimi. Keçən dəfə də şəkili gördüm, səhv başa düşdüm də, adama deyərlər ki, öz telefonun olana niyə başqasının telefonunda sağda baxırsan? Mən səhv zat başa düşmədim, mən narahat olma. Olur da, olur insanıq. Və sən həyəcanlanmaq da işə yaradı, özgürəyin keçdi.
Mən çox oturdum, elə telefona saada görə baxdım. Mən gedim. Coşkun, mən oturub fikirləşdim. Deyirəm ki, əgər razısansa... Əzizim, sənin dediyin hər şeylə mən razıyam. Böyüklərimizin xeyir duasını alaq. Öz aramızda nişan edək. Yəni, sadə bir şey olsun. Əlbəttə, sən necə istəyirsən, elə olsun. Gelmişim. Kimdi ki? Ceyhun direktörüm. Alo? Ha, salam müəllim, necəsiz? Sağ olun. Yenə nəsə olub? Ha, yaxşı. Gələrəm, gələrəm. Nə deyir, nə olub? Deyir ki, Ceyhunla bağlı sənlə danışmalıyam. Vacib məsələ var. Yəqin nəsə, işləri körüyüb dəcəyəm. Bununla nə əcəb? Alo? Salam, salam. Nə olub? Niyə ağlayırsan? Ürəyimi çəkmə, de görüm nə olub? Ölüb? Salam, Sancı. Sevincin rahatdır, tez qayıtmalıyam. Nə deyəcəksənsə tezdir. Mən də elə istəyirəm ki, bu işlər tez olsun, canımız qutarsın. Nə demək istəyirsən? Onu demək istəyirəm ki, gəl evlənək. Sevinc də xoşbəxt olsun. Biz də hamıya deyək ki, bir ailəm var. Nə deyirsən? Sanır, özün bilirsən ki, Nuranə xəstədir. Mən ondan uşaq ala bilmərəm. Özüm də uşaqsız qala bilmərəm. Bağışlayın. Thank you.
Ha. Buyur. Ya. Siz neresiniz? Allah kahpelim ne bilesin. Siz ben sen sana sinirlenir. Maşını getir. Tez ol. Tez ol. Get, get Naomi. Get içeride sana baş sağlarlar. Jurnalist ne diyor? Şerefsiz. Alo, salam. Mehin. Mənim kim olduğumu sonra danışarıq. İndi sənə vacib bir söz deyəcəm. Səma mənim yanımdadır. Mənə düz dedi. Bilirəm ki, masajist deyilsən. Niyə gəlmişdin, hə? Məni niyə axtardın? Siz nənə, məni niyə axtarırdın? Nə demək istəyirdin? Nəvəmi aparmağa gəlmişdim. Sən öz uşağını ölüb. Bu uşaq da Nazlının uşağıdır. Mənim nəvəmdir. Baba, nə olar? Bilirik ki, bu uşaq problemli uşaqdır. Bunu bilirik mən. Yenə eyniyim. Orhan yanında deyil ki. Bəlkə gizlədirsən. Bizim qızın nənəsi çıxdı. Bu necə ola bilər, Nazlı, hə?